açsın deyim, əzlərim. Mən nəyə göstərəcəm? Dişim var, bura girəm. Bir dənə şey var, onu göstərmək istəyirdim sizə ki, icazə yoxdur, çəkilişə filan. Baxın. Baxın, burada yazılıb. Çəkiliş etmək qadağandır. Sizlərim, gidib poçtu tapam. Deməli, mənə məhkəmədən məktub gəlməlidir. Və eşitmişəm ki, poçt sistemi bizdə pis işlədiyi üçün. Həqiqətən, poçt sistemi bizdə pis işləyir. Deməli, mənə bir məktub gəlmişdi. Üstündən bir həftə keçəndən sonra, başqa yerdən, başqa dövlət qurumundan. Zəng vurdum, dedilər, yox, problem yoxdur. Dedim, mənlik deyildi. Biz o vaxt görürəm ki, indi gəlib çıxdı da. Yəni, faktodur, mən indi almışam. Hə, çünki mən onu alsam səhv qərar çıxacaq. Mən məhkəməni günahlandıracam ki, məhkəmədə də problem. Məhkəmə deyəcək, mən məktubu göndərmişəm, amma sən o qərara əsasən hərəkət etməmsən. Ona görə də mən sənin lehinə yox, əleyhinə çıxartmışam qərarı. Ona görə ora getmək məcburiyyətindəyim. Onu niyə çəkdim? Yadınızı gəlirsə, Bravada sistematik problem olmuşdu mənim. Bu barədə videom durur hələ də YouTube, TikTok-da, desən YouTube-da da var. Sonra mən müştəri şeylərini də paylaşmışdım qanunlardan. Ondan əlavə Bravo-nun rəsmi açıqlamasında ki, yəni belə-belə-belə-belə olub. Onu da paylaşmışdım. Antihisarı zəyin vurdum, bunu da paylaşmışdım. Antihisarı zəyin vurdum. Antihisardan biri zəyin vurub. Deyir, sizlə Bravo əlaqə saxladı. Deyirəm, yerli filial əlaqə saxladı. Deyir ki, bəs üzrxalqlıq elədilər. Deyirəm, yerli filial elədi. Deyir, bəs siz şikayətinizi geri götürmüşsünüz. Dedim, mən götürməmişəm. Mənim yerli filialla heç bir problemim yoxdur. Nə müdürün, nə oradakı kassirin satıcının işi deyil. Yəni ki, onlarlıq bir şey deyil. Bu, ümumi deyildi. Bravo özü, bilirsiniz, Bravo, o adam onun nüfuzundan, sahibinin nüfuzundan sui-istifadə edir. O işçini zaşıyı qanyatinada. Yəni, əvəz edilməz işçi yoxdur, o olmasın, bu olsun, ilə yaxşı işçi götürmək olur. Sahibi lab tutaq ki, mənəm, mən olum hər hansı bir mağazanın, hər hansı bir şirkətin. Mənim də nüfuzum yüksək olsun, düzdür mü? Əgər işçi mənim nüfuzumu aşağı sayırsa, mənim nüfuzumdan sui-istifadə edib, mən onu işdən çıxardacam, əmək məcəlləsinə olur və eli çıxardacam ki, bir daha özünə həmin sistemdə iş tapmayacaq. Bu bir. Hə, zəyin vurub o gün bir xanım. Deyir ki, xoşlaqlarım. Hə, deyir ki, o vaxtı endirim olub, nə bilim, nə deyirəm. Xanımızı belə yuxulu danışır. Deyirəm, xanım, aç Instagram səhifəsini gör, endirimləri onlar elan edirlər. Mən deyirəm ki, müştəri hüquqları budur. Ya gördüyü qiyməti almalıdır, ya belə almadım. Amma fakt odur, bütün Azərbaycanda olub. Zəyin vurub. Deyir, siz şikayəti götürmüşsünüz, deyirəm, mən şikayəti götürməmişəm. Mən deyirəm ki, baş olsun da kim bu işlə bilavasitə əlaqədardır. Həm sahibinin, həm nə bilim, şirkətin adını batırırsan, onu cəzalandırır. Kiçik yəni filial müdürlərinin təqsiri yox, xırda işçilərin heç yox. Bizim yanımızdakı filialın təqsiri heç yoxdur. İndi, məsəl üçün, müdürlə danışdım, çox mədəni bir şəxsdir. Mən filialın özündən problemim olanda filialı Bravo zəng vururam, deyirəm, əgər problemim olursa. Sizlərdən biri zəng vurur, nə bilim, adım nə isə. Deyir ki, siz çəkiliş etdiniz, əlinizdə sübut var. Deyirəm ki, niyə çəkdim onu? Bu boy, deyirəm, istəyirsiniz mənə göndərim, mən sizə göndərim. Deyir ki, Bravo-nun rəsmi açıqlamasını, onu da paylaşmışam. İkinci, deyir ki, mən açıqlamasındır, internetdən xəbəriz yoxdur. İkinci, deyirəm, mən orada çəkiliş edə bilmərəm. Bu boyda hərflərlə yazıblar, şəkli də qoyublar, fotoqraf da çəkiblər, çəkiliş qadağına. Bu gəlir, pis mənada yox ha. Pasiv reklam deyirlər, ortada olur ya bizim blogerlar maqazin göstərir. Çəkirdim ki, endirimlər var, qonşular da gəlib görsün alsın və yaxud endirimlərdən yararlanan olsun. Ona pasiv reklam deyirlər, həm də bir materialım olsun. Sekuritlər gəldi, xanım olmaz çəkməklə mənə, elə bir ki, hərbi obyekt çəkirəm. Deyir ki, necə yəni, mənə şeyd aldadırlar, mən çəkməyim. Dedim, sizi bilmirəm, şəxsən mən çəkə bilmərəm. Qadağandı yazıblar çəkilişmi, sekurit mənə yaxınlaşır. Sonra şikayət eləsin ki, mənim şəxsim ölkətmə daxil oldu, məndən ixtiyarsız nəsə elədi, mənə lazımdır. Deyir ki, cəza, əgər o ofisdə kimdirsə,
hansı ki sahibinin, sahibəsinin adını batırır, cəzalandırmaq istəmirsinizsə, Allah onsuz da cəzalandıracaq. O ofisdə, baş ofisdə bu iş görəndə, Azərbaycanda aləmi qatanda və siz havadarı kimdirsə onu da, onsuz da Allah cəzalandıracaq. Hə, yox, gərək bizim əlimizdə söylerim, sübut oradadır da, endirim orada, özü en qədər şikayət olub, en qədər şikayət olmazsa, bravo rəsmi açıqlama verməzdir. Çəklişi də mən edə bilmərəm. Üstündə bravonun yazılıb, çəkiliş olmaz. Məni bir dəfə o barədə yaxınlaşdılar. Həqiqətən, sekuritçilər elə yaxınlaşmışdılar ki mənə. Blogerlər belə çəkir, göstər mağazini filan. Xanım, burada çəkiliş olmaz, nə məqsədlə çəkiliş edirsiniz, dedim, nə məqsədlə eləyəcəm. Elə belə çəkib göstərim ki, endirimlər var, qonşular filan gəlir, baxır. Yox, bizim reklama ehtiyacımız yoxdur filan. Sonra öyrəndim ki, valla, elə işdir, nə qədər düzdür, nə qədər səhvdir. Şov biznesdən kimisə problemi olub elə mənada. Çəkib, onlara anti-reklam gedib, odu-budu qoymurlar çəkiliş eləməyə. Yəni, insanlar məni çəkiliş etməyə qoymursa, çəkilişə ixtiyarım yoxdursa, mən necə çəkiliş edə bilərəm? Siz onu mənə deyin də zəhmət olmasa, mən necə çəkiliş edə bilərəm? Əgər mənə icazə vermirsə, bir dənə şey çəkən kimi security gəl təpəm üstünə atəstirəcəksən. Çox maraqlıdır, düzdür. Yəni, siz hesabın dünyadan xəbəri yoxdur da. Elə yaxşı hər şeydən xəbəri var. Və yenə də deyirəm, deyəcəksiniz ki, bizim ölkədə qanun şahdır, şah qanundur, qanun şah deyil. İnanın, o bravonun sahibidir, sahibəsidir, onun bir şey yoxdur. Başdan sovdu xalqı, başın barmağında fırladan baş ofis işçiləri var. İndi də bilmirlər necə şikayətdən yayınsınlar və bununla da sahibidir, sahibəsidir, üzünü qara edirlər. Cəmaat da deyir ki, sahibi filan kəsdə onlara şey zəkon keçməyəcək. Mən sahibindən söhbət edirik, söhbət o xırda-mırda işçidəndir. Mən görmüşəm, mən ofisdə işləndir, görmüşəm. Aşağı vəzifəli işçilər özlərini elə aparırdılar ki, təqsir gəlirdi, çıxırdı yuxarı vəzifəli işçiyə. Ondan da oyana elə bilirdilər, müdüriyyət qıraqdan pisdir. Qıraqdan sonra da elə bilirdilər ki, sahiblər pisdir. Yəni, aşağı, nə qədər aşağıdırsa vəzifəsi özünü elə aparır, hamıya aid deyil. Özünü elə aparır ki, güya ki, budur da. Yaxşı ki, Allah dəviyyə qanat verməyib. Bir neçə yüz manatı işləyən bir ofis işçisisən də, laf olsun 1000 manatı işləyən bir ofis işçisisən, ondan böyük deyilsən, sahibi deyilsən. Axşı ki, sahibi də olmamısan. Belə, onu açıqlama gətirirdim, mən paylaşıram da bilirsiniz hamısını ki, bilmirəm, bravonun həngaməsidir, bilmirəm, anti-hisar iqtisadiyyat nazirliyi özünə əziyyətə vermək istəmir. Mənim yerli filialdan, filial müdürü Pərvin bəydən, onun işçilərindən şikayətim yoxdur. Söhbət Qlobal Azərbaycan ofisdə olur. Və təqsir ya marketing şöbəsində deyə, o IT sisteminə nəzarət edən şəxslədir, sahibində də təqsir deyil. Yox, bu və ya formada aradan çıxmaq istəyirsinizsə ki, töhmət verilməsin, işdən çıxmasın, cərimə olmasın, istəyir bravo, istəyir antiksa, göydə Allah var. Özü cəzalandıracaq hələ hamıdır. Qarqış saymın. Sadəcə bumeran qanunudur. Haqsızlıq edəni, haqsızlığı o etdiyi haqsızlığı yaşatmadan Allah insanın canını alır. Uçdan çıxmaq gərək gedən bir şeyə məhkəməyə, mega şok ucuzluq univermal. Yaxşı mağazadır ki, yəni sevdiyim mağazalardan gedir. Thank you.
Başka zaman şey yapacağız. Güzeldi bu. Buna Shine Accessories'dan gittim, altı aldım. Zezede 9 aydı ama bitmişti o günlerin. Fasya saati için gidenler. Görün ne güzeldi. Belki Markiz'de de olabilir. Shine'ın bir filialı da Markiz'de Tarkov'da. Markiz'de yani Marquise yazdı. Bir yani Fransızca yazdı. Markiz okunu. Bunu ama Shine'den aldım. Göz boncuklar. Seviren de göz boncuklar. Mənə aidiyyət yoxdur, göz mancığı dedim yardıma çıxdı. Deyə xoşladım eşiyyə yardıma çıxdı. Hansı səhifədə aksesuar satırlar. Mənə deyəsin, bu çıxdı nəsə bir şeydir, göz mancıqlardan satırlar, nə bilim nə. Bir xanım yazıb ki, bu nə bilim nə, nə güzəldir. Mənə kimi bizim göz mancığı aksesuarı sevir. Biri də yazıb, göz mancığını eləmək, saxlamaq olmaz. Göz mancığı taxmaq olmaz. Nə bilim nədir. Xanım da yazır ki, xoşu gələn. Bir xanım, mən bütün sizin fikrinizə hörmətlə yanaşıram. Yəni bu sizin fikrinizdir və biz bunu qorumaq. Hə, o da deyir, hə, o yazır niyə? Deyir ki, nə bilim, Allah qoruyur. Filan da səkən, bir başa düşürük ya, Allah qoruyur. Yəni göz, bu aksesuar qorumur. İndi o yazan xanım sözü heç anda keçmir və bunun sözünü həyatda məsələn psixologiyası deyimlər. Həyatda heç kim bunun sözünə qulaq asmır və özünü təsdiqli, özünü ağırlı göstərmək ki, momentlərdə mübahisədir. O xanım, bir xanım da bu aksesuar xoşlanır ki, hörmətdən yanaşıram ikinizdə. Amma biz bunu bir aksesuar kimi qəbul edirik də. Yəni, necə deyə, müqəddəs bir şey kimi qəbul edəmirik. Deyir, hə, bildim, deyir. Dedim ki, bilən, məhz onu bir yazdım ki, bilməyən olsa bilsin. Var elə insanlar, yəni onu həyatda adam yerinə saymırlar. Ola bilsin ki, insan da fikrin yazsın. Amma o fikrinin üstündə başlayır, üçün gələndi. Dedim, biləsiniz, bəlkə bilməyəndə mən sevdiyim o insanlar hansıdır. Həyatda onların dediklərini, onların fikirlərini, düz də olsa, səhv də olsa, saya salmırlar. Cəmiyyətdən mi desəm, ailədən mi desəm və özlərini təsdiq etmək istəyirlər ki, bax, mənim fikrimdən oturduranlar var, öz fərq mənim fikrimdən oturdurmalısınız, mənim fikrimdən oyanıb, düz də olsa, səhv də olsa. Bax, elə mübahisə edirlər. İkinci də, yenə də özünə olmayan, özünə inanmı olmayan insanlardır. Özünə təsdiqləmək üçün kiməsə nəsə sübut edir ki, bax, budur. Mən bilirəm, sən bilmirsən. Bax, yazdığım şey birdən bilməyən onlar bilsin. Aa, baxın, mən müəllim kimi. Çox gülüncdür. Yazdım. Birini yazdım. Biz onu aksesuar kimi qəbul etdik. Bilirik səndən. Yəni, elə çıxdı ki, o, Braham yazdığım, hörmətlə yanaşırıb. Bilirəm, Allah qoruyur. Yəni, sən biləni, mən də bilirəm. Amma mən bu aksesuarı yox yazıram, bilsinlər. Həyatda axı bu insan bir gülmüşəm. Bugün gülmüşəm. Mən elə insanlara gülürəm də, gülüncdürlər. Həqiqətən gülüncdürlər. Özgüvənləri yoxdur. Və bunların gözlərini ailədə, cəmiyyətdə heç kim saya saymır. Belə deyək də, adam yerinə saymırlar, qapaz atırlar. Özlərini harada təsdiq eləmələrsə, sanmıyorlar. Manitör. Öz fikirlərini yer etməyə çalışmalıdır. Aha. Deməli, mənim sözüm yer etsəsi, mənim sözüm sayan oldu. Məndən yoxdur, mənim özüm mənim oldu. Yollar mənim üzdür. Orada teleqüllə var, baxın. Teleqüllə bura yaxın, baxın. Əzizlərim, gördüyünüz kimi Araz Marketdəyəm. Baxın, müştəri hüquqları, sağ olsun Araz Market. Araz Marketi pisləyənlərin nəzərinə Araz Market. Burada yazıb müştəri hüquqlarını. Baxın, alınan məhsulların geri qaytarılma etibarlığı, təzə məhsul etibarlığı, şərt xətası etibarlığı, qiymət etibarlığı, hamısı barədə ayrı-ayrı yazıb. Və mən sizə deyim ki, bu müştəri hüquqları tək Araz marketlər şəbəkəsində deyil, bütün şəbəkələrdə keçir və siz fərq etməz, istər Araz marketdəsiz, Bravo-dasız, bizim marketdəsiz, Bolmart-dasız, Rahat marketdəsiz və s. və ilaxır marketlərimizin sayı maşallahlar olsun çoxdur. Hər yerdə bu müştəri hüquqlarını tələb edə bilərsiniz. Əks halda müştəri hüquqlarınız
İstehlakçı hüquqlarınız pozulur. Bu barədə də ki, hər hansı bir marketin, fərq etməz Arazlı və yaxud Harada rəhbərliyinə və 195 saylı istehlakçı hüquqları, 195 saylı qaynar xəttdə istehlakçı hüquqları ilə antihisara müraciət edə bilərsiniz. Sevdiyim meyvələr silsiləsindən moruq, yəni malina və gilas, qara gilas. Bir də çiyələk sevirəm, amma çiyələyi dünən alan kimi həzim rahatdan keçirmişəm, bunlardan biraz çox almışdım. Gedirəm mamanın cavablarını alın poliklinikadan, sığorta ilə. Deməli, bütün dünyada onkoloji xəstəliklər pulsuz müalicə olunur, yəni sığortalı olur. Bütün dünyada onlara xas olan, onların kontrolları pulsuz olur, bir bizdən başqa. Zor nəvralıyla bunu eləmişik. Hətta deyiblər ki, eləmək olar, amma nazirlikdən əmr var ki, eləmək. Niyə? Sonra da hamı 7777 dəfə həcə olur. Deyir, mənim ətəyimdə namaz qılmaq olar, olmaz. Namaz qılmaq nədir, böyrəkini aldadasınız bu dəqiqə. İstəyirsiniz, nə istəyirsiniz eləyin, aldatmaq olmaz. Xəstəyədə onkoloji xəstənin pulu müalicə salan səhiyyə. Xıdımada həkimlər demirəm, xıdımada həkimlər, xıdımada həkimlər əmr olur. O, başda oturanlar. Görürüz, aparasınız. Onkolojilər aparanda siz də aparasınız, yaxşı mı? Gedirəm cavabları almağa. UZİ-də dedilər ki, vroci bu pis deyil. Yəni, yaşlılıqla əlaqədar orada biraz razimələrdə falan. Bir baxarıq inşallah öz həkiminə baxar. Gidim analizləri də götürüm. Sağ olsun, bizim mama əməliyyat eləyən doktor çox insaflı doktordur. Bir-birləm yaxşıdır, sağın imkanın aşağıdır. Yəni, hər dəfəsi krizə gətirin, hər dəfəsi başa gəlir, neçəyə başa gəlir. 500-600 manata başa gəlir. 500-600 manat bir adamın bir aylıq, ay yarımlıq maaşı deyil ki, o fikirləşən var. Ona görə deyil ki, hansı olsun, həncə bilirəm, desəm, yəni xəstəmsən, bilirəm, ştok çıxmudur. Yəni, sağ olsun. İnsaflı həkimlər də var, yaxşı həkimlər də var. Gəlin sizə qabın içinə qoymuşam, amma bunun deyil, yəni qoymuşam. Gündəlik istifadə elədiyim qolbaqlar, bunu gördünüz. Belə bir qolbaq. Hə, əzlərim, haradaydı bu? Belə qırmızı ip üstündədir, valla qaralır, qaralmır, bilmirəm. Amma bunun üstündə, deyil, bunun üstündə çıxsa bu. Qızıl suyuna salınıb, burada probu filan da var. Valla bu ilə mən çimmişəm də, eləmişəm də, davamlı da plaja getməmişəm. Onsa plaja gedəndə mən suya girmirəm. Sonra bunu da dedilər, cəzə aksesorisdən olan. Bunu mən şeydi, bijumu oldu, nədir bijumu oldu, nədir inşaatçılardır, oradan götürmüşdüm. Bunu şayından götürmüşdüm inşaatçılardan. Bunu cəzə aksesorisdən də dedilər, bu da suya girirsən, suya davamlıdır. Bu da bijumoda idi, bijumoda idi, nə idi, oradan qolbaqdır belə. Bunun qızıl variantı var, gümüş variantı var, bu bijuteriyadır. Bu da çox rahatdır, belə su yolu formasında. Bilmirəm, necə çəkim, bir əlindən çəkmək çətindir. Su yolu formasında göz muncuğu ilə. Mən göz muncuğu aksesuarlarını sevirəm, bu Cartier-dir. Bu yenə göz muncuğu detallı bir şeydir. Bu da güya ki tapazdır. Amma tapaz olmaz, çünki tapazın əsli çox baxadır. Yəni tapaz özü baxalı birdir. Gəh turkaz dedilər, gəh tapaz dedilər. Turkaz ümumiyyətlə türk firuzə deyil. Bu firuzə deyil, bu tapaz da deyil. Firuzə şəffaf olmur. Bu tapazın rəngindədir, amma tapaz deyil. Yəni ki, süni tapazdır da güya ki. Belə qolda çox gözəl görünür. Dolaşdı ki, bu. Dedilər ki, suya davamlıdır, görək də necə olur. Bir dəf taxmışam, amma qaralmayıbdır, yalan nə deyim. Amma suya vurmamışam, yəni çimin beləməmişəm boyuna. Amma Cartier ilə çimmişəm buradakı Cartier ilə. Gündəlikləri yığmışam bura. Sizə iki dənə duki, necə deyim, məsləhət görəcəm. Biri o günləri əldə etdiyim.
Dark Montel parfüm collection'dır. Deməli bu Maral parfümdür. Maral parfüm vala bilmirəm. Ukraynandır, ya Haranındır. Mən Ukrayna saytlarında görmüşdüm. Amma bizdə mənim çörək diz üstündə olan Bahar Store'da satılır. Çox gözəldir. Bu Dark Montel'dir. Bu Montel'in kafe intensi var. Onun eyni xatırladır. Əvvəl tünd olur. Yəni tünd ətir sevənlər bunu xoş deyəcək, sevməyənlər deyəcək, aa, bu tünddür, bəyənmirəm, filan bəs məkan. Sonradan açıla-açıla qeyri-adi bir iyi verəcək. Nə tünd, nə açıq, nə şirin, yəni tündə çalar bir şey. İnansız, mən bunu gecə köynəyimə vurmuşam, səhər 2-3 gün bundan öncə aldığım gün. Hələ də gecə köynəyimlə bunun iyi gəlir. Buna gəlincə, bu ojovidir, bu da valla bilmirəm haranındır, Türkiyəmidir, Ukraynamıdır, bunu mən bir xanım vermişdi. Deyəsin, səhifəsi yoxdur, Asilahtı xanımdır. Bu nömrə ilə olur. Bunun nömrəsi. Bəli, bu Dark Montaigne Maral Parfum Collection-dan 25% endirimə düşüb. Normalda 28 manatdır. Çörək düz üstündə olan Bahar Store-larda satılır. Bunu da dediyim kimi bir xanım hədiyyə eləmişdi. K90 Anna Trust-da, Donna Trust-da nədir? Onun ətrim verir. Çox möhtəşəm qoxudur. Yəni, çox belə bağatı dosidikisi də belə deyir. Bağatı yıxrası var. Hətta buna bu yaxında mənə bir yaxınlıqda, bir qonşuluqda olan bir bəy kompliment edirdi. Xanım, nə gözəl ətriniz var. Bir gördüm, yoldaşı ona belə tərs-tərs baxır. Yoldaşı imkan daxilində baxırmı xanımda, amma gördüm, tərs-tərs baxır. Mən də belə baxdım ki, əgər sənin yanında kompliment deyirsə, qorxusu yoxdur, xanım. Belə, bu bilmirəm Türkiyənin ya Ukraynanda, bu da bilmirəm Avropanın, yəni, biz Ukraynada Avropa sayılır, yəni ki, Ukraynanın da, ya Haranın da. Bunu harada satırlar bilmirəm, yalan deyərəm, bu Bahar Store-lardadır. Tamı göstərmişdim, göstərməmişdim. Mega House, Brand House nədir? Həmişə dilimə yatmır, xoşduram bu mağazanı göstərmişəm də ki, keçəndə oradan alın. Siz, yəni yasamalıdakılar biləcəklər, Bravo ilə, hətta bizim marketlə üzbə-üzdür. Mega House, Mega Brand House, nəsə belə bir adı var, oradan götürmüşdüm, yanmamsa. 25 manat idi. Və ən əsası nə xoşuma gəlir? Üstündə heç bir brend adı yoxdur. İçi Dalonduk yaxşıdır. Çiplər. Bunu həmişə qoyuram. Dedi, çıxardım. Dedim, yox, çıxartma. Bunda çanta formasını itirmiş. Burada belə bir cibi var. Burada belə bir cibi var. İstəsəz belə bağlayıb götürə bilərsiniz. İstəsəz belə çiyinizə sala bilərsiniz. Tam olaraq rəngini vermir. Burada belə bej qəhvəyə çalan, qara belə ilan piton dərisi kimidir.